Bəli, Rəhmətullah Timur Bek. Mənim ismim İsmail Fransız Bek. Nurullah Tahir Bek. Cahangir. Mənim ismim Valentin Madlafruz. Məşərif Ömür Bek. Sardar Abdullah. Yaxında Frontex 161 qrupasını bitirdik. 6 ay içində bizə CSS framework, HTML, JavaScript framework, Tailwind, Bootstrap və başqa nəsələrini öyrəndik. Bizə ustad hamımıza общий bir proyekt vardı. Bu proyektimiz bizə gül dükan haqqında. Gül satışından ibarət. Hər bir biletini hər qamız bölüb-bölüb aldıq. Şunu bu product qismini yaratdım. Yəni güllərini satıladı onca. Mən admin qismində işlədim. Mən kart qismini işlədim. Adminli product qoşucaylarını yaratdım. Qıyınçılıq da indi buldu. Mən üçün ən qiyini JavaScript-ni başladı alışdım qıyım oldu. JavaScript-də qıyraq oladı. Qıyınçılıq aşibkə çıxarsa mümkün. Sayt nərəsi damında aşibkə boğan nüqtanı tapsan əlbəttə içim var. Product'ın koşka yerinde bir iki hatalıklar bulup çıkın kalanı yerleri boğan. Tekemçilik yerleri boğan yerleri zaten. Benim maksadım front-end testerçi bulmak için. İngiliz testerçi bulacak mı? Maksadım şu front-end sahasını yaksa mükemmel bilip girik rak kampanyayı çekeceğim.